21-ci əsrin əsas inkişaf fəlsəfəsi bilikdi. Kim biliyə sahib olacaqsa, o daha güclü olacaq. Güclü olan isə hər zaman qalibdir. Bu, onun tarixə düşən sözlərindən biridir. Dünya şöhrətli Azərbaycanlı alim, qeyri-səlis məntiq nəzəriyyəsinin banisi, Kaliforniya Berkeley Universitetinin professoru Lütfizadə, həm də dünyanın yeni baxış tərzini müəyyənləşdirən bir şəxsiyyət idi. Bir çox xarici ölkə akademiyalarının üzvü olmuş alim, həm də mötəbər cəmiyyətlərin və fondların mükafatına layiq görülüb, medallarla təltif edilib. Lütfizadə 1921-ci ildə Bakıda dünyaya gəlib. Üçüncü sinfə də təhsilini Bakıda alıb. Sonradan o, ailəsi ilə birgə Tehrana köçüb. Üçüncü sinfə qədər rus dilində təhsil alan Lütfizadə Tehranda ingilis dilində yazıb oxumağa məcbur olur. Tehran Universitetini bitirdikdən bir neçə il sonra daxil olduğu Kolumbiya Universitetində elektrik mühəndisliyi üzrə doktorluq dərəcəsi alır və bir il sonra professor yardımcısı kimi çalışır. Böyük alim həm də Kolumbiya Universitetində 10 il dərs deyib. Lütfizadə dünya elminə ona şöhrət qazandırmış qeyri-səlis məntiq nəzəriyyəsindən əlavə 5 fundamental nəzəriyyə bəxş edib. Bugün bu nəzəriyyələr həyatımızın bir çox sahələrində geniş tətbiq olunur. Uzun illər Amerikada yaşamasına baxmayaraq, böyük alimin Azərbaycana sevgisi, bağlılığı bir başqa idi. Hər müsahibəsində uşaqlıq illərini, köhnə Bakını, evlərini və oxuduğu məktəbi çox şirin nostalgiya ilə xatırlayırdı. Ömrünün son günlərində məni Azərbaycanda dəfn edin deyə vəsiyyət edən alim öz vətənindəcə əbədiyyətə qovuşdu.